Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Yenidən STV-nin efirindən mən Aynur Zahid və həmkarım Günay Rəhimova sizləri salamlayırıq. Xoş gördük deyirik, dəyərli izləyicilərimiz. Vaxt itirmədən xəbərimizə keçid almaq istərdim. Diqqətinizə çatdırım ki, dünyada bu qədər xəstəliyin tüğyan etdiyi bir vaxtda Əlcəzairdə də quş qripi hökm sürür. Əlcəzair quş qripi hallarının artması səbəbindən 20 milyon doza quş qripi peyvəndi alıb. Bu barədə ölkənin kənd təsərrüfatı və kənd İnkişaf Nazirliyi məlumat yayıb. Bildirilib ki, peyvənd xəstəliklə mübarizədə əsas ehtiyat tədbirlərinin görülməsinin zəruriliyi səbəbindən alınıb. Qeyd edək ki, Əlcəzairdə quş qripi səbəbiylə çoxlu sayda ev quşunun tələf olduğu görüntülər sosial media platformalarında paylaşılıb, diqqətimizə çatdırıblar bu xəbəri. Belə. Bəli, mən isə davam eləmək istəyirəm. Son zamanlar insanların bu aktual həmən qaçırlar diş həkiminə və diş rənglərini dəyişirlər. İnsanların yarısı dişlərinin rəngini bəyənmir və 15-52% bu faiz 15-52%-dir ki, hansı ki onlar diş rənglərini bəyənmirlər və həkimlərin fikrincə diş ağardılması ən çox istənilən diş müalicələrindən biridir. Ağ dişlərin cəlbedici olduğu qədər sağlam olduğunu düşünmək heç də təəccüblü gəlmir. Dişlərin rəng tonu onların daxili rəngindən asılıdır. Yəni, əgər dişlərimizin rəngi bir balaca ağ deyil, dəyişik rəngdirsə, sarıdırsa filan, demək ki, əslində daxilindən də sağlam deyil, demək mütəxəssislər belə düşünür. Aha, bəli. Və dişlərin bunun bir hissəsi genlər və yaşdan asılı qeyd olunur. Digər səbəblər isə siqaret, qida, içki və müəyyən dərmanların yaratdığı ləkələrdir. Yaşlandıqca mina qatı yeyilərək altdakı dentini üzə çıxarır və dişlər saralır. Diş məcunu, iplər, gellər və dişin ətrafına örtük taxmaq kimi diş ağardılması üsulları mövcuddur. Və onların əksəriyyətinin tərkibində ləkələri silən yaxud ağardan aşındırıcı maddələr və ya hər ikisi olur. Və bəzilərində isə mavi çalar var ki, dişin sarımtıl rəngi ilə birləşib daha ağ rəng əmələ gətirir və araşdırmalara görə dişlərin ağ olması onların sağlam olması demək deyil. Süni ağartmalar isə insanların diş və diş ətlərində müvəqqəti həssaslıq yarada bilər ki, hansı ki insanlar indi çox su üz tutur bu prosedura. Əslində belə deyək də, vizual olaraq görüntü üçün, estetik görüntü üçün bəli, bu gərəkdir, amma əlbəttə ki dişlərimizin sağlamlığını qeydinə da unutmamalıyıq. Bəli, bəli. Təşəkkür edirəm, maraqlı bir xəbər idi. Mən isə növbəti xəbərimizə keçid almaq istərdim, dəyərli izləyicilər. Demək, növbəti xəbərimiz nədən ibarətdir? İnsan öldükdən sonra da genləri aktiv qalırmış. Gen hüceyrələri şəxsin ölümündən sonra da aktiv qalır. Bununla bağlı Amerikada araşdırma aparılıb. Ölümündən sonra alınmış nümunələri təhlil edən beynəlxalq mütəxəssislər qrupuna daxil alimlər bəzi genlərin ölümündən sonra da aktiv olduğunu müşahidə ediblər. Araşdırmanın nəticələri jurnalda dərc olunub, genlərin aktivliyini anlamaqla hüceyrə toxuma və ya hər hansı orqanın funksiyasına daha yaxından nəzər salmaq mümkün ola bilər. Genlər hüceyrələrdəki DNT daxilində yerləşir, onlar aktivləşəndə informasiyanı ötürən RNT, transkript adlı molekul əmələ gəlirmiş. RNT hüceyrələrdə baş verən proseslərə bilavasitə nəzarət edə bilər, lakin onların əksəriyyəti zülalın əsasını təşkil edir. Alimlər belə halda lazım gələn toxumaları ölümdən sonra alınmış orqanlardan əldə edir deyə diqqətimizə çatdırıblar. Maraqlı xəbər idi, Günay. Mən isə davam eləmək istəyirəm. Mikrob daşıyıcısı olan milçəklər barəsində çoxumuzu əsəbləşdirir evdə milçək görəndə. Sən demə, milçəklər əslində zənn edildiyindən də daha çox sayda xəstəlik törədicisidirlər. Ev milçəkləri və leş milçəkləri 600-dən çox müxtəlif bakteriya daşıyırlar. Aparılan tədqiqatlardan məlum olur ki, bu bakteriyaların əksəriyyəti insan xəstəlikləri ilə əlaqədardır və alimlərin fikrincə milçəyin hər dəfə yer dəyişməsi mikrobların yayılmasına gətirib çıxar. Sanki milçəklər bizim düşmənimizdir, hər yerdə bakteriya yayırlar və tədqiqatların müəlliflərindən biri isə bildirir ki, milçəklərin bakteriya yaydığı məlum idi, lakin bunun bu dərəcədə böyük miqyasda baş verməsi barədə təsəvvür yox idi və DNT təhlili nəticəsində ev milçəyinin 351 bakteriya növü, leş milçəyinin isə 316 bakteriya növü daşıdığı aşkarlanıb və bu bakteriyaların əksəriyyəti milçəklərin hər ikisini daşıyır. Qəribədir, maraqlıdır. Əslində bilirdik, amma yenə də. Bir daha təkrar etmiş bəli, oldu bizim üçün mütəxəssislər. Bütün belə deyə, bakteriyalardan uzaq bir həyat arzu edirik sizə. Minnətdarıq bizi izlədiyiniz üçün. Yenidən görüşəcəyik. Salamat qalın. Özünüzü qoruyun.